Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar davam etdirilir. Daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı əvvəlcə vətəndaş Pərvin Vəliyeva saxlanılıb. Onun üzərinə və evinə baxış zamanı ümumilikdə 4 kilogram 709 gram heroin, 3 kilograma yaxın psixotrop maddə olan metamfetamin və 2 ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, Pərvin Vəliyeva narkotik vasitələri satmaq məqsədi ilə sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından əldə edib. Bu hansı bir narkotik maddələrdir? Bilirsiniz bunları? Beləsinə adım deyirəm, kakosdur, şüşədir. Yəni, qəyqəl etdə olan kakosdur, yəni heroin maddəsidir. Bu da şüşədir, yəni metafitamin maddəsi. Bu tərəzilərdən nə məqsədini istifadə edirdiniz? Narkotik ülkələrin deyəndə, məsələn, çox olanda o bu tərəzi ilə, az olanda bu tərəzi ilə istifadə edir. Narkotik maddələrin miqdarını müəyyən eləmək üçün. Polis əməkdaşları tərəfindən keçirilən daha bir əməliyyat zamanı isə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan vətəndaş Tərlan İsrafilov saxlanılıb. Onun üzərinə və idarə etdiyi Toyota markalı avtomobilə baxış zamanı ümumilikdə 100 qrama yaxın heroin, 120 qram marixuana, 73 qram metamfetamin, 3 ədəd elektron tərəzi və 1 ədəd tapanca aşkar edilərək götürülüb. Avtomobilə saxladığınız qanunla qadağan olmuş əşya, trendet, maddə, narkotik maddə və yaxud da ki, narkotik maddə qalıqlarını bizə təqdim edə bilərsiniz? Həyata keçirilən növbəti əməliyyat zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan vətəndaş Cəmil Əhmədov saxlanılıb. Ondan 1 kilogram 150 qram qurudulmuş marixuana və 1 ədəd elektron tərəzi aşkar edilib. Araşdırma zamanı müəyyən edilib ki, narkotik vasitələri Cəmil Əhmədova həm yerlisi Cəlal Quliyev satıb. Sənin kütləni kimdən almışsınız? O kütləni şey, dostum Cəlaldan, yəni çəkmək niyyəti ilə götürmüşəm. Həmin narkotik vasitə və elektron tərəzini ona siz vermişsiniz. Düz deyir? Həmin şəxs də saxlanılaraq istintaqa təqdim edilib. Keçirilən daha bir əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş şəxslər Məhəmməd Həbibov və Aynur Yaqubova saxlanılıblar. Məhəmməd Həbibovdan 1 kilogram 144 qram heroin, 175 qram marixuana və 1 ədəd elektron tərəzi aşkar edilib. Bu nədir? Bu nədir? Sizə məqsdur bunlar? Uca səsindən. Aynur Yaqubovadan isə 130 qrama yaxın heroin aşkar edilərək götürülüb. Bu biçimin içərisində nə var? Heroin var? Sonuncu silsilə əməliyyatlar zamanı polis əməkdaşları tərəfindən 10 kilogramdan artıq müxtəlif növ narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı Daxili İşlər Nazirliyində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, adları çəkilən şəxslərin hər biri tutularaq istintaqa təqdim olunublar. Əldə edilən narkotik vasitələrin mənbələrinin aşkar edilməsi istiqamətində zəruri istintaq, eləcə də əməliyyat axtarış tədbirləri davam etdirilir.